İmişlidə qazıntı işləri zamanı orta əsrlərə aid gözəçi qalasının qalıqları aşkar edilib. Tarixi tapıntı Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun əməkdaşları tərəfindən rayonun Qızıltəpa adlı yaşayış məskənində aparılan arxeoloji qazıntılar zamanı aşkarlanıb. Burada gil və bişmiş kərpizdən ibarət hörgülər də tapılıb ki, arxeologlar aşkar olunan tikinti və sənət nümunələrinin 8 əsr və daha artıq yaşının olduğunu ehtimal edirlər. Qızıltəpə yaşayış məskəni müxtəlif tarixi dövrləri əhatə edən abidədir. Şirvanşahlar dövlətindən Səfəvilərə qədər, Ağqoyunlu və Qaraqoyunlu dövlətlərinin zamanında bu ərazidə daimi yaşayış məskənləri olub və bu kimi təpələr həmin dövrlərə görə əlverişli yüksəkliklər hesab olunub. Çünki bu qalalar üzərində inşa edilən gözətçi məntəqələri baş verə biləcək hücumların öncədən qarşısının alınmasında əhəmiyyətli rol oynayıb. Qazıntı işləri 200 kvadrat metr ərazini əhatə edir. Ərazidən tapılan müxtəlif ocaq izləri, gil təndirlərin qalıqları və dirəklərin olması onu göstərir ki, bura yaşayış məskəni olaraq qorunan bir ərazi olub. Hazırda arxeoloji qazıntılar davam etdirilir. Bu tip video rolikləri davamlı olaraq hazırlamağımı istəyirsinizsə, kanalıma abunə olmağı unutmayın. Sona kimi izlədiyinizə görə minnətdaram.